Elektrik yükü, elektrik sahası. Birinci mövzu elektrik yükü kılın kanunu. 1. A cereyan şiddetinde, amper, bir amper cereyan şiddetinde nakit ilçesinden bir saniyede geçen yükü miqdarını ne deyilir? Bu, e, el edilir yükü miqdarını ne deyilir? Kılın deyilir. Veya belə də fikirləşir ki, e, amper, yəni iyi və saniyə t'nin bir yerleştirilir. Üstür ki, beraber de i t. 2-ci dərs günətdə dediyi üçün elektrostatik olacaq. Başdan elektro, skunə sözünə görə də statika. 3-də deməli Q = NE, 10-u vururuq buna. 19-la 10 gedir, -9 qalır. Mən 10^-9-du nano deməkdir. 1.6 nanoqlon olacaq. 4-də Fdir. F = k q1 q2 / r kvadratıdır və tutumdan başqa elektrikdə nə vahid, e, nə kəmiyyət görürük? Hamsının məxrəcinə epsilonla yazmaq olar. Bir də nə tutumda iç sürətə yazırıq epsilonu. 5-də dəyəri üçün vahidi hansıdır? Klondur. 6-da e, elektroskop ölçmək üçün nə xətt çəkirik? Skopə görürəm də məktəb. E, müəyyən etmək, baxmaq üçün də ancaq 6-da da oldu. 7-də elektrik yükünün saxlanma qanunu xalsıdır. Saxlanma qanunun deyilsə qapalı sözü gəlməlidir. Ona görə AB y getdi. CD-yə baxaq. Qapalı sistemdə zərciklərinin yüklərinin cəbri cəmi sabit qalır. Kapasitorun müsbət yüklərinin cəmi sabit qalır. Xeyr. Hamsının təşkil edən zərciklərinin yüklərinin cəbri cəmi sabit qalır. 8. 2 nöqtəli yük arasındakı klon qüvvəsinin modulunun yüklərlə arasındakı məsafədən asılılıq qrafiki vaxtı düsturdan gördük ki, r-in kvadratından tərs asılıdır. kvadratının tərs asılıdır. O da olacaq. Deməli, tərs asılılıq hansıdır? A variantı. 9 Cismici yükünün modulunun ondakı artıq elektronların sayından çübərabərlədir n-y və ona görə də düz asılıdır. 10 da ə parçə bir kök 2 böl F nəyi verər? Elə bu bayaq ki bu düsturdandır. K kök 2 kök 2 belə epsilon e, kvadrat bərabərdir F yazsaq, burdan R-i çıxartsaq bu ifadə alınacaq. Yazacağıq R və ya F-i bildiyimiz bu ifadədən gətirib F-i yerinə qoya da bilərik ki, səflik olmasın. Onda da həmin ki R alınacaq. Deməli cavab oldu e, məsafə R. C. Şünnətdə olan 2.1 yük arasındakı klon qarşılıqlı qüvvə təsiri şəklində düzgün təsvir edilmişdir. Əks işarəli yüklər bir-birinə yaxınlaşmaq istəyir, eyni işarəli yüklər isə bir-birindən uzaqlaşmaq istəyir. Məsələn, A-da bu buna tərəf gedib səhvdir. B-də bəli, düzdür. Eyni işarəlidir və uzaqlaşmaq istəyirlər. Bu səhvdir. Bu səhvdir. Bu əgər əks işarəli olsaydılar, olarardı. Bu da səhvdir. Sonra 12. C nöqtədə olan 2.1 nöqtə k arasındakı kolon qarşılıqlı təsir qüvələrinin istiqamət axı şəkildə düzgün təsvir edilmişdir. Burada da müsbət mənfi də ortaya olmalı idi. B variantında müsbət mənfi də ortaydadır və düzdür. Cavab oldu B. 13-də 2.1, üçü, 3.2-nin işlərinin şəkillərini müəyyən edin deyir. Göründüyü kimi Q1-dən qüvvə xətləri çıxır. Qüvvə xətləri belə yadda saxlamaq lazımdır. Ki müsbətdən çıxır mənfiyə gedir. Ona görə bu müsbətdir, bu isə oxlar bundan girdiyi üçün mənfidir. Q1 böyükdür 0, Q2 kiçikdir 0 cavab olur C. 14. Q1, Q2 yüklərinin işarələrini müəyyən edin. Q1 oxlar buna girir, mənfi olmalıdı. Q2 də oxlar bundan çıxır, müsbət olmalıdı. Q1 * 0, Q2 / 0, cavab olur A. 208 mikrolon olan kürənin mərkəzi ilə 208 nanolon və radius 20 mm olan başqa bir kürənin səth arasındakı minimal məsafə 6 sm-dir, deyir. Kürələr arasındakı kolon qüvvəsini hesablayın. Burdur dəqiq Əvvəlcə dediklərini yazaq. Deyirik ki 8 mikroklondur. 2 dənə kürədir. Bir bu kürə, bir də bu kürədə Deyə toxunuq var deyəsən. Tranzistorası 3 mm məsafə. Hə, toxunuq var, çünki minimal məsafə verib. Ə düşəndim mərkəziyə, radius şürlər əsası üçün qlond gücünü hesablayım. Ağ toxumlu əzəklər bəlkədə. Nə isə bir dəfə toxundan çəkim, bir dəfə toxunmayan çəkim, sonra baxaram. Bir dəqiq fikirləşəmirəm onu. Ee 208 mikroklondur birinin. Çü bərabərdir 8 vuraq 10^6. 10, 10, 10, 10, 10. Sonra deyir ki, e, mərkəzi ilə yükü 8 nanoklond olan bunda çü deməli 8 nano klonddur. 8 * 10 ^ 3 = 89. Ər yarıçapı 20 mm olan, yükü 8 olanın radiusu 20 mm-dir. 20 mm-də çevirmək lazımdır. Metrə, o da eləyəcək 20 mm-nə santimetrdir. Bir dəqiqə, 20 mm-dir də 10, 10 ^ 3. Deməli r = açıldı. R = 10^-3. Neçə vurursa? 2 * 10^-3. Er, 20 vur. 20 mm də axı. Yaxşı belə yazalım onda. 20 * 10^-3 o da eləyir 2 * 10^-2. 20 mm olan Başqa bir çirəyin səthi arasındakı məsafə minimal məsafə 6 santimetrdir. Deməli başqa bir çirəyin səthi arasındakı minimal məsafə yəni burdan mərkəzi ilə səth arasındakı bura qədər deyir ki, 20, ə, bura qədər 6-dır. 6 santimetr. Cm. 6 santimetrdən 6 * 10 ^ -2 yazarıq bətcürə çevirsək. Şey. Klon qüvvəsinin qiymətini hesablayındır. Kürələr arasındakı və epsilondan k-nı verib. İndi düsturu yazaq. E, F bərabərdir k q1 q2 bölə r kvadrat. Epsilon r kvadrat epsilona 1 verib, onsta ol gedəcək. İndi e, burada mərkəzlər arasındakı məsafədir. Buna çox diqqət vermək lazımdır ki Şürələrin mərkəzləri arasındakı məsafə götürülmür. Heç vaxt səthləri arasını götürülmür. İndi onda mərkəzləri arasındakı məsafəni tapsaq, 6 * 10^-2 / 2 * 10^-2 də 1-dir. Toplayanda elə yer neçə 8 * 10^-2. Deməli r oldu 8 * 10^-2 və onun da kvadratı olanda bir dəfə də 8 * 10^-2 yazaq. Yuxarıda K^3 K-nın əvəli necə? 9 * 10^9. Yüklər də 8 * 10^-6, 8 * 10^-9. 8-lər gedir. Sonra 10^9 var, 10^-9-lar yuxarıda, o ikisi də gedir qaldı 10^-6, burada da 10^-4. Bunlar da gedir, burada qalır. Bunlar birə çıxanda müsbət olacaqdır. 10^-2 qalır. Deməli cavab oldu 9 * 10^-2. Başqa bir cavab var. 9 * 10^-2, yəni 90 millidə. Cavab deməli A-dır. 16 içü 3ü 1 olan kürəli mərkəzi ilə kürək bərabərdir. 4 niqloqlon və radiusu 10 mm olan başqa bir kürənin səth arasındakı minimal məsafə 3 sm-dir. Kürələr arasındakı Kürələr arasındakı qonq və silgi qiyməti 90 N olarsa, çubur kürənin qiymətini hesablayın. Bu oxçu sualının eynisidir. Ona görə də uzun izahat vermədən sadəcə bəliq üçün yerinə qoyacaq bəliq içində yazdığımıza. 4 mikrolon biridir. F deməli verib 90 millidir. Yəni 9 * 10^-2-dir. 9 * 10^-2 bərabərdir K 9 * 10^9-dur. vur Q1 Q2 Q1-i verib 4 * 10^-6. Q3-ü soruşur. bölək R-i də verib Ə biri 10 mm-də o bizim 3 sm-dir. Yəni 1 sm 3 sm cəm 4 sm. 4 * 10^-2 də bu. İndi bunu hesablasaq, burdan 4 ilə 4 gedir, 9 ilə 9 gedir. Sonra 10 üstü 9-la 10 üstü -6 gedər. Qalır 10 üstü -3. Bununla da bu gedər, 10 üstü -1 qalar təkcə burda. 10 üstdə -1 ilə də bu getsə, əgər burada qalar 10 üstdə -1. 10 üstdə -1 deməli oldu ki, Q2 bərabərdir 10 üstdə -1. 10 üstdə -1-dən incə yaza bilərik. Ə 100 məsələn milli yazmaq olar. 100 milli. Oh, Nəzər verilib. Nə oynan verilib bunlar. Nano 10^ -9'dur da. Nano 10^ -9'dur. Son üstü -9-da yazsan çox böyülür. Deməli hardasını seçdirdib ona görə. 90 millidir. Yəni 9 * 10^-2. Orası düzdür sözə 3 santimetrdir biri o eləyir 3 * 10^-2 və 1 * 10^-2 gələndə 4 * 10^-2. Ha burda -6 yazmışam. -2. Onda -2 -2 -2 ilə bu -2 gedər. Bu 4 ilə bu 4 gedər. Bu 9 ilə 9 da gedər. Burda qalıb deyən 10^- 10^9 burda da 10 üstü 11. 10 su 9 da bura getsə əgər, olacaq 10 üstü e, 9 üstə 2 gəldiləndə 11 -11. 10 üstü -11 bərabərdir 3 üçə şey oldu. Bu da edir nanoklonla yazsaq, çə 9 üstə 8 gəldiləndə 100 nanoklon edir. 100 nanoklon var can. Yoxdur. Onda deyib yox, bir dəfə də səliqə ilə yazım. E, 90, vurax, 90 vur 10 tovuç yazmırıq. 90 vur 10 tovuç bərabərdir 9 vur 10 to 9 vur 4 vur 10 tovuç 6 vur 22 bölək epsilon r el kvadratı. r də verilib də 4 vur 10 üs mənfi 2-nin kvadratı da eləyəcək 4 vur 10 üs mənfi 2. Dəsən bayaq 4, 2 -dən görə, bu, bu, Sonra, bu 4 vur 10 üs mənfi 2-dən bir dənə yazmışdım oncaq səhv olmuşdur. Bu 9-la bu 9 gedir. Sonra bu 4-lə bu 4 gedir. Qaldı bir dənə 4-ümüz 10 üs mənfi 6-nı 10 üs mənfi 4-ə apararam. Qalar 10 üs mənfi 2. Sonra bu 10 üs mənfi 2-nı da bu 10 üs -2-ni apararam. Burda qaldı 10^9 və 4. 4 e, 10^9 qaldı. Orda 2^2 də bərabərdir. Bu keçsəc bura, bu da keçsəc 6 4/10^9, yəni 4 * 10^-9. 4 nanokl. Cavab da olur A variantı. Deməli, e, hesablamada səhv olubmuş. 16-da oldu A variantı. 17-də Elektrik sabitini vahidinə səs saatlərlə ifadə sahəsidir.